İşidin səsimi. Daha körlanıb da görmür gözümüz. Hanı Təbrizimiz, hanı göyçəmiz? Ağla gecə gündüz, ağla savalan. Nə olub sənə axı, ay Azərbaycan? Hasarlı yollara çəkdin hasar bənd. Pay verib erməniyə neçə şəhər kənd. Gözləri yollarda ağlayır dərbənd. Samurun postunda dayanıb ilan. Nə olub sənə axı, ay Azərbaycan? İtib batıb dostum Oğuz cahanı. Zindan qaramatdı Qarabağ tanı. Sən məndən soruş ki, Qarabağanı. Deyim pis gündədir, Vaqif, natavan. Nə olub sənə axı, ay Azərbaycan? Hər şeyin yeri var bir öz adında. Oxu bu şeirimi saxla yadında. İşıqsız, qazsız odlar yurdunda. O yanı Qubadır, bu yanı Lənkəran. Nə oldu sənə axı, ay Azərbaycan? Qiyməti düşübdü kaman tarında. Söylə nə görürsən kafe, barında. Ya Rəbbim, bu nədir metrolarında jeton yerinə satılır Quran? Nə oldu sənə axı, ay Azərbaycan? Kimisi var dövləti biçdi vətəndən. Kimisi varı yurdu çəkdi vətəndən. Alim, professor köçdü vətəndən. Alimlik eyləyir hər tütək çalan. Nə oldu, nə oldu sənə axı, ay Azərbaycan? Əcnəbim sərvəti talıyır bugün. Məni barmağına doluyur bugün. Millət qazan dibi yalıyır bugün. Söylə, söylə yalamaqla görmüsən doyan, nə olub sənə axı, ay Azərbaycan? Bəzən düz yolda gedib çaşıram, Tanrının gözündə ucuzlaşıram, yoxsa gedə-gedə uğraşdaşıram. Dubaya tökülür namus, vicdan, nə olub sənə axı, ay Azərbaycan? Qardaş, qəm qüssədir bu yurdun içi. Mıxa möhtac qalıb bədbəxt çəkməsi. Bastı sumqayıta yığıb dilənci. Görünmür qardaşım nə həq, nə divan. Küz sənin başına, ay Ermənistan.